Artıq yanvar ayının birindən Azərbaycan parlamentinin deputatları yeni ilə yeni və yüksək artımla başlayıblar. Bu barədə adının çəkilməsini istəməyən deputat köməkçilərindən biri məlumat verib. Onun sözlərinə görə, Milli Məclisin xərclər smetası üzrə qəbul edilmiş 10.787.420 manat həcmində mövcud əmək haqqı fonduna 2019-cu ilin dövlət büdcəsindən 11.100.000 manat da əlavə olunub. Bundan sonra Milli Məclis üzvləri yanvar ayının birindən hər ay ümumilikdə bu məbləğdə faktiki vəsait alırlar. Parlamentin sədri 7.424 manat, sədrin birinci müavini 6.680 manat, sədrin müavini 6.308 manat, komitə sədri 5.940 manat, komitə sədrinin müavini 5.568 manat, sıravi deputat 5.196 manat məvacib alır. Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovu tənqid edən psixoloq Nərmin Şahmarzadə barəsində Xətai rayon məhkəməsinin qərarından verilən apellyasiya şikayəti üzrə məhkəmə prosesi başa çatıb. Bu barədə vəkil Ramil Rüstəmov məlumat verib. Onun sözlərinə görə, hakim İlqar Murfuzovun sədrliyi ilə keçirilən prosesdə qərar elan edilib. Qərara əsasən, iş baxılması üçün yenidən Xətai rayon məhkəməsinə göndərilib. Məhkəmənin hazırlıq iclası yaxın vaxtlarda məlum olacaq. Qeyd edək ki, Nərmin Şahmarzadə ilə bağlı Xətai rayon məhkəməsinə müraciət edilsə də, məhkəmə işə baxmaqdan imtina etmişdi. Nərmin Şahmarzadəyə qarşı milli qəhrəman Mübariz İbrahimovu tənqid etdiyi üçün Cinayət Məcəlləsinin 147 böhtan maddəsi ilə şikayət verilib. Bugün martın 6-sında Qaradağ rayon məhkəməsində hakim Fuad Hüseynovun sədrliyi ilə Müsavat Gənclər Təşkilatının sədri Əbülfəz Sadıqbəyli və digər iki nəfərə qarşı cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Müşavirədən sonra hakimin elan etdiyi hökmə əsasən Əbülfəz Sadıqbəyli ittiham edildiyi maddə üzrə təqsirli bilinib. Məhkəmə müsavatçı gəncin 2 il 6 ay müddətinə azadlığının məhdudlaşdırılması haqqında hökm çıxarıb və o məhkəmə zalında azadlığa buraxılıb. Qapıya doğru yaxınlaşır. Birimizə hürmət edir. Və Əbülfəz Sadıqbəyli artıq azadlıqdadır. Əbülfəz Bey, xoş gəldik. Bir daha sizə təbrik edirik. Məhkəmənin qərarı barədə izləyicilərimizə məlumat verədiniz, zəhmət olmasa. Qərar nə oldu? Qərar, səhv eləmirəmsə, dəqiq yadımda deyil. 11 ay şərti olaraq azadlıqdan məhrum etmə. Başqa yerə getmirəm. Başqa, hədə o nədirsə, yəni yeni qərardır, ona görə mənim tam anlayışım yoxdur. Bəs qərardan apellyasiya şikayəti verəcəksiniz mi, düşünürsünüz? Təbii ki, təbii ki. Bəs bu 3 ay ərzində sizə qarşı olan münasibətlər bilmək istəyərdik. Münasibətlər deyəndə mən məhkəmədə də qeyd eləmişəm, indi də burada qeyd edeyim. Daxilində adım keçən, lakin cinayət tərkibi ilə heç bir yaxından və ya uzaqdan əlaqəm olmadan aylardır elə boş-boşuna heç bir əsasız həbsdə saxlanmışam. İndi də yəni, bu məhkəmənin qərarını heç ədalətli qərar saymıram, baxmayaraq ki, mən azadlıqdayım. Yəni buna da azadlıq demək olmaz, şərti azadlıqdır. Bundan sonra da hüquq proseslərimiz davam edəcək və Şirin Osman Kazımovla məsləhətləşib 20 gün ərzində apellyasiya şikayətini verəcək. Və siz özünüzə qeyd edirsiniz ki, həbsiniz birbaşa olaraq siyasi motivli idi. Təbii ki, birmənalı. Birmənalı olaraq. Respublikaçı Alternativ Partiyası topladığı 41.500 seçici imzası ilə bağlı Avropa Şurasının Yerli və Regional Hakimiyyətlər Konqresinin baş katibi Andreas Kieferlə və üzv dövlətlərin Avropa Şurası qarşısındakı öhdəliklərinin yerinə yetirilməsi üzrə komitənin sədri Roger Galeyə müraciət məktubu ünvanlayıb. Partiyanın yaydığı məlumata əsasən məktubda qeyd olunur ki, seçkili Bakı meri vəzifəsinin təsisi ilə əlaqədar Konstitusiya qanun layihəsini real 4 mart 2019-cu il tarixdə Milli Məclisə imzalarla birgə Konstitusiyanın 96-cı maddəsinə uyğun olaraq təqdim edib. Belə bir qaydada təqdim edilən layihələr parlament tərəfindən 2 ay ərzində ya qəbul, ya da rədd edilməlidir. Milli Məclis həmin 96-cı maddəyə uyğun olaraq qanun layihəsinin müəllifləri ilə dialoqa da başlaya bilər. Müraciətdə deyilir ki, Avropa Şurası Azərbaycan hakimiyyəti ilə dərhal dialoqa girsə, ölkənin üzvlük öhdəliyini yerinə yetirilməsi üçün açılan bu fürsət 18 illik fəaliyyətsizlikdən sonra qaçırılmaz və dekabr ayındakı bələdiyyə seçkilərində Bakı sakinləri özlərinə ilk dəfə mer seçə bilərlər.